Qabaqda narkotik vasitələrin və psixotrop maddələrin alqı-satqısı ilə məşğul olan şəxslər saxlanılıb. Belə ki, üzərində psixotrop maddə daşımaqda şübhəli bilinən Bakı şəhər sakini Nicat Qədirov tutulub. Şəxsi axtarış zamanı onun üzərinə metamfetamin aşkarlanıb. Nicat Qədirovun ətrafında davam etdirilən tədbirlərlə onun həmin psixotrop maddəni Zaqatala şəhər sakini, əvvəllər 4 dəfə məhkum olunmuş Nəriman Qurbanəliyevdən 50 manata aldığı müəyyən edilib. Keçirilən əməliyyat tədbirləri nəticəsində Nəriman Qurbanəliyev də şübhəli şəxs qismində saxlanılıb. Onun Qaxbaş kəndində kirayədə yaşadığı evə baxış keçirilən zaman kağız və salafan bükümlərdən narkotik vasitə olan heroin, elektron tərəzilər, eləcə də metamfetamin aşkar olunaraq maddi sübut kimi götürülüb. Bakıda yaşayıram. Fındıq bağına görə daima kömək eləməyə gəlmişəm Qaxa. Nəriman adlı şəxsdən pata almışam 50 manata. Nərmanı belə soraqlaşıb tapmışdım. Özüm bir iki dəfə istifadə eləmişəm. Faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır. Mirqəmər Mənsimova, İlkin Akifoğlu, Səs TV, Qax.